Salam, hər vaxtınız xeyir, dəyərli və hörmətli izləyicilərimiz. Xoş gördük sizlərin hər birini. Sizlər üçün Binə qəsəbəsində Ülvi Şadlıq Saray bağça yolunda yerləşən 1.7 sotun içərisində həyətinə rahatçılıqla maşın daxil olan yerdən kürsülü, tam təmirli, gözəl bir həyət evini inşallah çəkilişini sizlər üçün davam etdirəcəyik. Evimizin qiyməti 50 minə deyilir. İnşallah gəlib evə baxış keçirib sahibi ilə də görüşüb qiymətində razılaşmaq mümkündür. Sizləri yubatmadan keçən evin içərisindən tanış olalım. Bəli, evimizin içərisinə daxil olduq. İlk öncə evimizin xolu ilə tanış olalım. Koridor sistemlidir. Sağ tərəfdə yerləşir mətbəximiz. Sol tərəfdə yerləşir evimizin zalı. Keçən yataq otağı ilə tanış olalım. Yəni yataq otağı. İkinci bir yataq otağı. Bəli, dəyərli və hörmətli izləyicilərimiz, evimizin qiyməti 50 minə deyilir. İnşallah gəlib evə baxış keçirib sahibi ilə də görüşüb qiymətində razılaşmaq mümkündür. Sanıza qovuşalım. Əlaqə nömrələrimiz səhifədə qeyd olunmuşdur. Ətraflı məlumatlar üçün əlaqə saxlayın. Bu evin sahibi sizlər olun. Allah alana da, satana da xeyir versin. Sağ olun. Allah'a emanında.